Salam hörmətli izləyicilər, bugün biz Hamburqda cəmiyyətli geniş yayılmış papiloma haqqında danışacağıq. Papiloma, papilomavirus tərəfindən törədilən xoş təsirli törəmələrdir. Bədənin müxtəlif yerlərində olur. Boyunda, sinədə, kürəkdə, üzdə çox geniş yayılmış törəmələrdir. Belə xalq arasında ət hallardır deyirlər buna. Bunların müxtəlif növləri var və növlərinə asılı olaraq müalicə üsulları da var. Əsasən papilomalar dəri ayaqcıq üzərində olan hallar xoş qasırı törəmənin şəklində olur və bir qisim papilomalar çox yayılmış olur və sap şəkilli olur. Bu sap şəkil papilomalarına akrohardonlar da adlanır. Demək, papilomanı əsasən istənilən üsuldan götürmək mümkündür, müalicə etmək mümkündür. Cərrahi üsul, elektrokoaqulyasiya üsulu və lazer üsulları. Elektrokoaqulyasiya üsulu bunların içərisində ən estetik üsul sayılır. Eyni zamanda lazer üsullarını səliqəli işləyən həkim üçün çox estetik və səliqəli bir iş kimi sayılır və görülə bilər. Xatırladığım papilomaların koaqulyasiyası və yaxud da götürülməsi və yaxud digər lazer üsulunun aradan götürülməsi, yandırılması üsulu zamanı papilomanın dərindən yandırılması ehtiyac qalmır. Səthi götürülərək sadəcə estetik gözəlliyi bərpa etmək üçün aparılır. Yəni, dərindən götürülərsə və həmin götürülən nahiyədə yeri qalmaq, hiperpigmentasiya və ya çapıq şəklində, atrofik çapıq və ya hipertrofik çapıq şəklində qala bilər. Yəni, çox səthi görülməlidir ki, estetik görünüş dəyişməsin. Pasient gələndə, papiloma götürəndən sonra yerlər qalmamalı, yadında qalmasın papiloma yeri. Eyni zamanda papilomaların genital bölgünün yayılan bir forması var. Buna kandilomalar deyirlər. Bu kandilomaların papilomalar fərqli ondadır ki, bunlar bir qisim halda bədxəstəli ştamlar tərəfindən törədildiyi üçün xüsusən müayinəsi və ətraflı müalicəsini tələb olunur. Kişilərdə bunlar elektrokoaqulyasiya və yaxud digər lazer suları və krioterapiya şəklində aradan götürülsə də belə, qadınlarda bu daha dərin müayinə və daha dərin müalicəyə ehtiyacı var. Çünki gələcəkdə onkogen, yəni bədxəstəli törəmələr yaratmaq ehtimal olduğu üçün dərinə müayinə və müalicə olunmalıdır və bu əsasən xüsusən ginekologlar və venerologlar tərəfindən həyata keçirilməlidir. Çünki çox ciddi məsələ olduğu üçün adi salon kosmetologiya səviyyəsindən görüləsi iş deyil. Mən Bədir Özəyevim, Bakı Klinik Mərkəzinin dermatologu və kosmetologuyam.